Trabzonspora bax, şuluq. Açığı bu xəmir çox su apardı. Məhəmməd Salahı daha Ənkə Böyükspora qədər kimlər gətirmədilər ki, Türkiyəyə? Qiyabi. Ancaq deyəsən Trabzonspor ciddi hazırlaşır Salahı Trabzonspora gətirməyə. Belə bir videoda paylaşıblar. Deyilənə görə, daha doğrusu Türkiyə mətbuatının yazdığına görə Trabzonspor Salahla 2 illik müqavilə imzalayacaq. Arsenal Osimhen üçün Qalatasaraya 30 milyon avro verir. Bir də Viktor Gyökeres'i üstündə. Təsəvvür edirsən, Atalanta Romelu Lukaku ilə danışıqlara başlayıb. Heyətinə qatmaq istəyir də. Karvan Yevlaxdan ayrılan milli komandamızın sabiq futbolçusu Elvin Yunuszadə karyerasını Türkiyədə Boluspor klubunda davam elətdirəcək. Ay kişi, Ermənistana getdi Araz Naxçıvandan. Araz Naxçıvanın sabiq futbolçusu var idi, Bernardo Oliveira. Bundan sonra Ararat Armeniyada oynayacaq. Ən azı bir il. Qazaxstanda Paris Saint-Germain'in akademiyası açıldı. Yaşı 6-dan 14-ə qədər 300 uşaq təlimlərdə iştirak edəcək. Seçimlər sentyabr ayından başlayacaq. Beşiktaş Moskva CSKA-sından Matvey Kislyakı 2 milyon avro qarşılığında bir illik icarəyə götürmək istəyirdi. Tərəflər danışıblar, razılaşa bilməyiblər. Juventus'tan ayrılan Filip Kostic karyerasını Hollandiyada PSV Eindhoven'də davam elətdirəcək, 2 illik müqavilə imzalayacaq yaxınlarda. Değerli izleyiciler, bildiğiniz kimi Güzel balamızı bir neçə aydır ulserativ kolit xəstəliyindən müalicə etdiririk. Bağırsağındakı sancılar təbii ki dözülməzdir. Məcbur olub paylaşırıq. Halımızdan anlayıb dəstək olan, dua edən hər kəsə təşəkkür edirəm. Ümid edirəm ki, bizi başa düşəcəksiniz, dəstəyinizi əsirgəməyəcəksiniz. Allah heç kimə bizim kimi çarəsizlik nəsib eləməsin. Kömək olan, olmayan hər kəsə ancaq xoşbəxtlik arzu edirəm. Biz də təbii ki, balamızı xilas etmək istəyirik. Ona görə sizdən maksimum şəkildə dəstək olmağı rica edirəm. Ümid edirəm ki, harayımıza səs verəcəksiniz, dəstək olacaqsınız, dua edəcəksiniz. Öncədən hər birinizə təşəkkür edirəm.